Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərləri izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Xəbər verdiyimiz kimi Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanuna zidd əməllərinin qarşısı alınıb. Əməliyyat zamanı Lənkəran, Neftçala və Xaçmaz rayonlarının sahil mühafizə idarələrinin rəisləri saxlanılıb. Yevrahomda baş verən yanğınlara görə istintaq baş prokurorluqda aparılacaq. Belə ki, yanğın təhlükəsizlik qaydalarına riayət edilməsi vəzifəsi üzərinə qoyulmuş vəzifəli şəxslərin qulluq səlahiyyətlərindən sui-istifadə etmə və yanğın təhlükəsizlik qaydalarının pozulması faktları ilə bağlı Cinayət Məcəlləsinin 225.2-ci yanğın təhlükəsizlik qaydalarının pozma ağır nəticələrə səbəb olma və 308.2-ci vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olma maddələri ilə cinayət işi başlanaraq Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyinin peşəkar əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu yaradılmışdı. Cinayət işinin icraatı Azərbaycan Respublikası Baş Prokurorunun qərarı ilə Baş Prokurorluğun ağır cinayətlərə dair işləri üzrə istintaq idarəsinə tapşırılmışdı. İş üzrə məhkəmə kimyəvi, yanğın texniki, tikinti texniki, əmtəşünaslıq ekspertizaları təyin edilmiş, ticarət mərkəzində iş üzrə zəruri olan sənədlər götürülmüşdü. Hazırda isə iş üzrə hadisənin baş vermə səbəblərinin sahibkarlara dəymiş ziyanın müəyyən edilməsi, eləcə də cinayəti törətməkdə təqsirli şəxslərin dairəsinin tam müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir. 10 dekabr 2019-cu il tarixdə həmin ticarət mərkəzində 128 nəfərə məxsus əmlakin yanması ilə nəticələnən yanğın hadisəsinin baş verməsi faktı üzrə Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsindən Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə başlanmaqla istintaqa aparılan cinayət işi üzrə zəruri istintaq hərəkətləri və müvafiq ekspertizalar təyin edilməklə rəylərin alınması vətəndaşlara dəymiş 17 milyon 460 min manat maddi ziyanın 13 milyon 796 min manatın ödətdirilməsi təmin edilmişdi. Hər iki yanğın hadisəsinin Yevrahom məhdud məsuliyyətli cəmiyyətə məxsus eyni ərazidə yerləşən ticarət mərkəzində baş verməsi səbəbindən cinayət işləri birləşdirilməklə istintaq baş prokurorluğun ağır cinayətlərə dair işləri üzrə istintaq idarəsində vahid icraatda davam etdirilir. Xətay rayonunda Həzastanov qəsəbəsində yerləşən bu təmtaraqlı ev Lənkəran rayonunun icra başçısı Talek Qaraşova məxsusdur. Bu villanın qonşuluğunda başçının bacısına məxsus başqa bir villada yerləşir. Son həftəyə qədər bu villanın qapısında hər gün 3-4 bahalı avtomobil çıxırdı. Dövlət Təhlükəsizlik Xidmətinin müxtəlif rayonlarda və dövlət qurumlarında keçirdikləri əməliyyatlardan dərhal sonra bir çox məmurlar isə əl-ayağa düşdülər, özlərinə və hərəkətlərinə əl gəzdirdilər. Elə həmin əməliyyatlardan sonra Talek Qaraşovun qapısında da o bahalı avtomobillər çıxmaz olub. İndi onun özü xidməti BMW markalı avtomobilində, ailə üzvləri isə taksidə gəzməyə başlayıb. İcra başçısı ilə eyni küçədə yaşayan qonşular isə başçının bahalı avtomobillərini satdığını bildirib. Müxtəlif xəbər saytlarında Lənkəran icra başçısının adı qəribə qalmaqallarla səslənib. Jurnalist Cavanşir Həsənli də həmçinin icra başçısının oğlu Vüsal Qaraşovun Yasamal rayon polis idarəsi 29-cu polis bölməsinin rəisi vəzifəsində çalışdığını, bir ildən çoxdur ki, polis orqanlarından qovulduğunu bildirib. Sosial şəbəkə istifadəçiləri isə Vüsal Qaraşovun bölmə rəisi işlədiyi vaxtlarda insanlara əziyyət verdiyini qeyd edib. Xatırladaq ki, mart ayında Lənkəranın icra başçısı Talek Qaraşov və onun müavini Rəsilə Əliyeva haqqında sensasiyalı video müraciət yayılmışdı. Video müraciətdə Talek Qaraşovun öz gizli işlərini Rəsilə Əliyevanın əli ilə gördüyü, Rəsilə Əliyevanın adında isə çoxlu sayda bahalı mülk və obyektlərin olduğu bildirilmişdi. Mayın 13-də Prezident İlham Əliyev Azər Bəhluloğlu Qocayevin Kəlbəcər rayon icra hakimiyyətinin başçısı təyin edilməsi ilə bağlı sərəncam imzaladı. Qeyd edək ki, bundan əvvəl Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Aqil Məmmədov olub.
O bu il fevralın 9-unda Milli Məclisə keçirilmiş seçkilərdə 123 saylı Kəlbəcər Seçki İdarəsindən deputat seçilib. Xatırladaq ki, Prezident İlham Əliyevin martın 9-unda imzaladığı sərəncamla Aqil Məmmədov Kəlbəcər rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Penitensiyar müəssisələrdə o cümlədən 13 saylı cəza çəkmə müəssisəsində məhkumlar və əməkdaşlar arasında COVID-19 müayinələr aparılıb. Müayinələr nəticəsində 33 məhkumda koronavirus aşkarlanıb. Test nəticələri müsbət çıxmış məhkumlar dərhal izolyasiya olunaraq xüsusi karantinə yerləşdirilib və müvafiq müalicə tədbirləri görülüb. Xəstələrin vəziyyəti hazırda stabildir və onlar həkim nəzarəti altında saxlanılır. Verilən məlumatda virusun yayılma riskinin tam lokallaşdırıldığı və xəstələrin müalicəsi üçün bütün zəruri tibbi avadanlıq və dərman təminatının mövcud olduğu bildirilib. Bundan əlavə penitensiyar və tibb xidmətlərinin gücləndirilmiş iş rejiminə keçdiyi, penitensiyar müəssisələrdə davamlı olaraq dezinfeksiya işləri, əməkdaşların, məhkumların və həbs edilmiş şəxslərin gündəlik termometriyasının aparıldığı və səhhətlərində hər hansı narahatlığı olan şəxslərin isə dərhal izolyasiya olunaraq müayinəsinin keçirildiyi də qeyd olunub. Xatırladaq ki, vətəndaşların penitensiyar müəssisələrə daxil olması, məhkum və həbs edilmiş şəxslərə görüşlərin verilməsi, habelə gətirilən sovqatların qəbul edilməsi müvəqqəti olaraq dayandırılıb. Əməkdaşlar və digər adiyyatı şəxslər və nəqliyyat vasitələri isə müəssisələrə karantin rejiminə uyğun xüsusi qaydada buraxılır. Mərkəzi Bankın sədri Elman Rüstəmov mətbuat konferansı zamanı bağlanan 4 bankla bağlı daha bir açıqlama verdi. Elman Rüstəmov bu banklardan əhalinin 690 milyon manata yaxın vəsaitinin olduğunu bildirdi və bununla yanaşı problemli kreditlərin həcminin də 73%-ə yaxın olduğunu qeyd etdi. Sədr bu səbəbdən dolayı bankların əmanətləri qaytarmaq iqtidarında olmadığını da vurguladı. Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov Dövlət Təhlükəsizliyi Xidmətinin bu günlərdə keçirdiyi əməliyyatlardan sonra rayonda ictimai işə cəlb edilən şəxslərin maaş kartlarının özlərinə qaytarılması barədə sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Müstəqim Məmmədov onun icra başçısı olduğu zamanda Tərtərdə bu cür qanunsuz halların mövcud ola bilməyəcəyini də qeyd edib. Bizim rayonda belə hallar ola bilməz, heç tarixən də olmayıb. Deyən icra başçısı fikirlərini bu sözlərlə tamamladı. Biz heç zaman kasıbın çörəyinə göz dikməmişik, o qabiliyyətdə olmamışıq. Əgər doğrudan da rayonumuzda belə nöqsanlar varsa, o zaman gəlib axtarıb tapacaqlar və biz də qanun qarşısında cavab verəcəyik. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.